Şuşa azadlığın ehtişamını 2023-cü ildə daha dolğun yaşadı. Onun Türk dünyasının mədəniyyət paytaxtı seçilməsi sahib olduğu mədəni irsin təbliğinə bir daha şərait yaratdı. Bir il ərzində Şuşanın ev sahibliyi etdiyi tədbirlər nüfuzunun daha da artmasına səbəb oldu. Burada təşkil olunan layihələrin əksəriyyətinin beynəlxalq əhəmiyyət daşıması dünyanın bir çox ölkəsinin diqqətini məhz Şuşaya yönləndirirdi. İşğaldan azad olduqdan sonra hər il ənənəvi olaraq keçirilən Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı bütün Türk dünyasının mədəniyyət adamlarını Şuşaya toplamaqla bərabər həmin ölkənin media platformalarında da geniş işıqlandırıldı. Mayın 12-sində keçirilən Şuşa Türk dünyasının mədəniyyət paytaxtı 2023-ün açılış mərasimi ilə Şuşa bu tədbirlərin təşkili üçün rəsmi hüquq qazandı. Bundan sonra ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan böyük əhəmiyyətə malik 1-ci Türk dünyası mədəniyyət forumu Şuşada keçirildi. Türk dövlətləri arasında mədəni əlaqələrin inkişafının yeni istiqamətlərinin müəyyən olunmasına şərait yaradan forumun əhəmiyyəti iştirak edən qonaqlardan da açıq aydın görünürdü. Türk Dövlətləri Təşkilatının baş katibi Kubanişbek Ömüralıyevin ümid varam ki, bu forum ənənəvi olacaq və Türk dünyasının birliyini, xalqlarımızın mədəniyyəti, ədəbiyyatı və tarixi üzərindən qardaşlığımızı möhkəmləndirəcək fikri Türk dövlətləri arasında foruma verilən dəyərin nümayişi idi. İl ərzində Şuşada keçirilən tədbirlər sırasında Vaqif Poeziya Günlərinin, Beynəlxalq Uşaq Yaradıcılıq Festivalının, Şuşa Yaradıcılıq Emalatxanası Beynəlxalq Gənclər Düşərgəsinin və onlarla belə layihənin Şuşanın sosial-mədəni həyatında böyük rol oldu və bütün Türk dünyası üçün bir mənəvi dəyərə sahib olduğunu göstərdi. Ötən həftə isə Şuşa Türk dünyasının mədəniyyət paytaxtı missiyasını Türkmənistanın Anev şəhərinə təhvil verdi. Əminik ki, bu qardaşlıq münasibətimiz daimi olacaq və Şuşa şəhərinin 2023-cü ilin Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq təşkil edilən tədbirdə dövlət və hökumət rəsmiləri, elm və incisənət xadimləri, yazarlar, Türksuya üzv ölkələrin nümayəndə heyətləri, Türk əməkdaşlıq təşkilatlarının rəhbərləri və digər qonaqlar iştirak edirdilər. Mədəniyyət naziri Adil Kərim də qeyd etdi ki, bu il ölkəmizdə çoxsaylı tədbirlər təşkil olunub. Bunlar həm Şuşanın, həm də bütövlükdə Azərbaycan mədəniyyət zəngin irsinin, eyni zamanda Türk dünyasının mədəniyyətinin təqdim edilməsində əvəzsiz rol oynayacaq. Tədbirdə çıxış edən Türkmənistanın mədəniyyət naziri Atageldi Şahmuradov belə tədbirlərin Türk dünyasının birliyinə, mədəniyyətlərimizin qarşılıqlı tanınmasına, təbliğinə xidmət etdiyini vurguladı. Şuşa şəhəri 2023-cü illə Türk dünyasının mədəni paytaxtı elan edilməyə münasibətli keçirilən şəhərlərin cemlerine katlaşmak için Türkmenistan'ın ulu ideolojilik toporu ile bu acayip tarih şehre geldik. Azerbaycan Respublikası'nın hormatlı prezidenti Ulham Aliyev'e Türk'ün minnettarlığımı da bildiriyor. Tədbirdə Şuşa Türk Dünyası Mədəniyyət Paytaxtı 2023 ili çərçivəsində keçirilən tədbirlər haqqında video çarx nümayiş etdirildi. Mərasimdə həmçinin 2023-cü il üzrə Türksoy Media Mükafatı və Türksoyun xüsusi mükafatının təqdimatı oldu. Türk Dünyası Mədəniyyət Nazirləri Daimi Şurasının dövr sədirliyi simvolu Türkmənistanın Mədəniyyət Naziri Atageldi Şahmuradova təqdim olundu. Türk Dünyasının Mədəniyyət Paytaxtı Şuşadan Türkmənistanın Anev şəhərinə ötürülür. Mükafatlandırılan şəxslər arasında Esra Rengiz Azərbaycan proqramının müəllifi və aparıcısı Esra Gezginci də oldu. Azərbaycanda çox böyle güzel çəkimlər yapmışdıq. Uzun soluklu. Şuşa'da da tekrardan olmak beni çok mutlu etti. Çünkü Şuşa Kültür Başkenti 2023'te olacak dediğimde bugün o çekimlerden sonra tekrardan Şuşa'ya geliyor olmak. Şuşa'nın her geçen gün restorasyonlarıyla böyle daha da güzelleşiyor olduğunu görmek beni çok mutlu etti. İnşallah benim de Azerbaycan'la ilgili çok güzel program projelerim var. Yeniden hayata geçecek. Mükafatlandırma mərasimindən sonra Türk Dünyası Mədəniyyət Paytaxtının estafetinin Şuşadan Türkmənistanın Anev şəhərinə ötürülməsini bildirən simvol Anev şəhərinin bələdiyyə sədri Rövşən Cumayevə təqdim olundu. Tədbir iştirakçıları Türkmənistanın Anev şəhəri ilə bağlı video çarxı izlədilər. Azərbaycan, Türkmənistan və Özbəkistandan olan incəsənət ustalarının və gənc istedadlarının iştirakı ilə təqdim olunan konsert proqramı mərasimə əlavə rəng qatdı.